COVID-19 pandemiyası ilə əlaqədar ölkəmizdə tətbiq edilmiş karantin rejimi dövründə çimərliklərdən istifadə edən şəxslərin bir sıra qaydalara əməl etmələri xahiş olunur. Çimərliklərə getməmişdən əvvəl çimərlik az saytına daxil olmaq, çimərliklərdəki sıxlıq səviyyəsini yoxlayaraq daha az insanın olduğu əraziyə üz tutmaq. Çimərliyə yalnız asan könüllüləri tərəfindən nəzarət olunan girişdən daxil olmaq, çıxış üçün nəzərdə tutulan yerdən tərk etmək. İstifadəsi zəruri sayılan əşyaları özünüzlə çimərliyə gətirmək. Çimərlik ərazisində yerləşdirilmiş dezinfeksiya məhlullarından giriş-çıxış zamanı istifadə etmək. Ümumi istifadə olunan soyunub geyinmə otaqları və sanitar qovşaqlar varsa, sosial məsafə və təmizlik qaydalarına riayət etmək. Sahildə yalnız xüsusi iplərlə ayrılmış zonalarda istirahət etmək. Çimərlik ərazisində qida və digər əlavələrin istifadəsindən sonra müvafiq ərazini təmizləmək, tullantıları xüsusi ayrılmış qutulara atmaq. Qadağan olunmuş ərazilərdən istifadə etməmək. Sağlamlığınızla bağlı narahatlıq hiss etdikdə nəzarətçiyə dərhal məlumat vermək. Çimərlik ərazisində sosial məsafə saxlamaq, nəzarətçilərin tələblərinə riayət etmək. Çimərlik az saytında adı qeyd olunmayan çimərliklərə üz tutduqda pandemiya ilə bağlı monitoring aparılmadığından ehtiyatlı olmağınız tövsiyə olunur. İstirahətiniz sağlam olsun.